Soruşurlar ki necə olur? Bütün dünya alışıp yanır. Bütün bu alışıp yanan gerginliğin içerisinde, dağılan dünyanın içerisinde bir tane dişlik, sakitlik mekanı var, oazisi var. Bu da Azərbaycandır. Saat mesela İrandan təxliyə olunanların əksəriyyəti gəlirlər, Azərbaycan vasitəsilə gedirlər, Avropaya gedirlər, Asiyada gedirlər, Rusiyada gedirlər, hər yerə gedənlər hamısı Azərbaycandan gəlib seçir, Azərbaycanı seçirlər. Türkiyədə də gedə bilərlər. Çünki İran Türkiyə ilə qonşudur, amma Azərbaycanı seçirlər və bəzi ola bilər ki, biraz da İranik olsun, biraz da deyək ki, təbəssümlə olsun. Bəziləri deyir, öz ölkəmizə getmək istəmirik. Sakit gel, Azərbaycan deyir, burada qalaq, həyatımızın müəyyən bir hissəsini keçirək burada. Yəni, niyə bu Azərbaycan bu cür? Mən hesab edirəm ki, bugün dünyanın möhtac olduğu siyasət güc və siyasətin siyasətin birləşdirilməsindədir. Fəaliyyətimizdə, hansı dövlətimiz fəaliyyətində güclə diplomatiyanı, güclə siyasəti birləşdirə bilirsə uğur qazanır. Biz 2-ci Qarabağ müharibəsində uğurlu şəkildə siyasətlə gücü birləşdirdik. Yəni gücümüzü ortaya qoyduq, ordumuzu ortaya qoyduq, əskərimizin qəhrəmanlığını ortaya qoyduq, silahımızı ortaya qoyduq. Ondan qalib gəldik. Eyni zamanda siyasətimizlə ora müdaxilələri qarşısına aldıq. Rusiya kimi böyük bir dövlət, Amerika, Avropa, Fransa ermənilərin yanında deyirdi, amma heç sakitcə dayandılar. Bu da bizim siyasətimizin nəticəsidir. Ona görə də bu günləri bizdə bu vəziyyətin yaranması mən hesab edirəm ki, bir modeldir. Azdan çoxdan mən hesab edirəm ki, Amerika bu formada gəlir, özünü qoruyur. Görürsünüz, Amerika 6 nəfər əskər ölmüşdü, böyük bir faciə idi. 8 nəfər öldü, az qalmış bütün Amerika cəmiyyəti ayağa qalsın ki, niyə bizim adamlarımız ölməlidir? Yəni elə bir siyasət deyir ki, adamlarımız ölməsin. Ona görə burada baxırıq. İştirak edenler, dövlətlərin əksəriyyəti güc faktoruna üstünlük verir. İranda güc faktoruna üstünlük verir. Daxil Ərəb ölkələri kimlərsə İranın konflikte gedir. O da İsrail güc faktoruna üstünlük verir. Amma Amerika nisbətən siyasətlə gücü uyğunlaşdıra bilib. Ona görə də onların da müəyyən uğurları var bu işin geçində. Azərbaycanın da əsas uğur ondan ibarət ki, ən gərgin vəziyyətdə, mesela Türkiyədə də biz onu görmürük siyasətlə gücü uzlaşdırsınlar. Amma Azərbaycan bəzilərini qərbə gəlsə də İrandan da münasibətləri qurdu. Son günlərdə Rusiya ilə münasibətləri normal hala qaytara bildi, baxmayaraq ki, gərginlik var. Bir tərəfdən Rusiya təzyiq elədi, bir tərəfdən Rusiyanın iddiaların qarşısında öz mövqeyini qoydu, birdən çox da artıq. O bir tərəfdən də məcbur edir ki, zəng elə bizdən danış görək, ehtiyacı var bizə. Zəng elədi Rusiyanın prezidentinə. Buradan İranın prezidentinə zəng elədi ki, münasibətləri gərginləşməyə qoydu. Bu siyasətin nəticəsidir. Ona görə də son nəticə ondan ibarətdir ki, əmin-amanlıq üçün ölkədə güc faktoru ilə deyək ki, siyasət birləşdirilməlidir. Gücün var, siyasətin yoxdur, nəticə olmayacaqdır. Siyasətin var, gücün yoxdur, ondan nəticəsi olmayacaqdır. Bunu birləşdirmək, mən hesab edirəm ki, bu günləri dünyanın taleyini həll edən aparıcı xəttdir.